Salam əziz izləyicilər. Storydə dediyimiz kimi bu gün bəzi terminlər var ki, ə, çox adam bunu qarışdırır. Həmin terminlərdən danışacağıq. Ümumi olaraq bu terminlər hamısı nəqliyyat vasitəsinin hərəkətsiz gətirilməsi halına aiddir. Nəqliyyat vasitəsinin hərəkətsiz vəziyyətə gətirilməsi 4 şəkildə mümkündür. 1-ci dayanma, 2-ci məcburi dayanma, 3-cü yol hərəkəti qaydalarına riayət etmək məqsədi ilə hərəkətsiz vəla gətirilməsi nəqliyyat vasitəsinin, 4-cü durma. Bunu çox insan qarışdırır. Adətən belə düşünürlər ki, avtomobilin əgər mühərrik mühərriki söndürülübsə, bu ə, durma sayılır. Mühərrik yanılı halda hərəkətsiz vəla gəlmək isə dayanmaq sayılır. Əvvəlcə onu qeyd eləyim ki, dayanma, durma anlaşlarını ayırd edərkən mühərrikin işə salınıb və ya söndürülməsinin heç bir daxili yoxdur. Bunu nəzərə almayacağıq. Çünki mən indi sizə izah eləyəcəm, dayanmanın müxtəlif şərtləri var. Həmin şərtlər varsa testin cavabında deyəcək bu dayanmadır. Həmin şərtlər yoxdursa və digərlə 2 məcburi dayanma və yol hərəkəti qaydalarına riayət etmək məqsədiylə hərəkətsiz hala gətirilməsi yoxdursa avtomobilin bu zaman deyəcəyi həmin avtomobil durmuş sayılır. Ə, baxaq əvvəlcə dayanma nə deməkdir? Dayanma sərnişinin mindirməsi və ya düşməsi, yaxud yüklərin yığılıb boşaldılması üçün zəruri olan vaxt dərsində nəqliyyat vasitəsinin hərəkətsiz hala gətirilməsidir. Ə, deməli bizdə dayanmanın 2 şərti var. Əgər biz sərnişin mindirib düşürürüksə yağut yük yığıb boşaldırırsa və bütün bunları zəruri olan vaxt dərbində ediriksə. Ola bilər ki, bizim sərnişinimiz gənc insandır, avtomobilimi saxlayıram, həmin sərnişin 1-2 dəqiqənin içərisində avtomobili tərk edir və mən avtomobilim qapısını bağlayıb hərəkətimə davam edirəm. Bu sayıldı dayanma. Yağut mənim yaşlı sərnişinimi Yaşlı olduğundan lənk düşür, 10 dəqiqəyə avtomobili tərk eləyir. Mən 10 dəqiqə məcbur qalıram ki, avtomobili mə hərəkətsiz halda saxlayım. Ancaq yenə mənim məqsədim nə oldu? Sərnişinin düşməsi. Buna görə də mənim ə, hərəkətsiz olan avtomobilimi gətirməyim sayıldı yenə dayanma. Deməli mənim məqsədim sərnişin mindirib düşürməkdən ibarət oldu. Bu zaman nəqliyyat vasitəsinin dayanması hərəkətsiz hala gətirilməsi dayanıma sayıldı. Yaxud əgər yük yığıb boşaldılırsa, ola bilər ki, yük çoxdur, zəruri olan vaxt 3 saatdır, 5 saatdır və daha çox fərqi yoxdur bunun. Ola bilər ki, yük azdır, 15-20 dəqiqə həmin yük yığılıb boşaldıla bilər. Bu zaman saatın, dəqiqənin heç bir fərqi yoxdur. Sadəcə olaraq testdə bizə bildirməlidir ki, həmin yükün yığılıb boşaldılması yaxud sərnişinin minib düşməsi üçün zəruri olan vaxt dərsində edilibdir bu hərəkətlər. Bir sözlə, əgər sərnişin mindirmirəm yaxud düşürmürəmsə yük yığmıram yaxud boşaltmıramsa və bunları zəruri olan vaxt dərzində etmirəmsə, yəni yükü yığıb boşaltmışam, ancaq yenə əlavə olaraq mən orada dayanıram. Bu artıq dayanma sayılmayacaq. Yükü yığdın, boşaltdın, avtomobili həmin yerdən tərk elə. Yaxud sərnişini mindirdin, düşürdün, həmin yeri avtomobillə birlikdə tərk et bu sayılacaq dayanma. Ümid edirəm ki, dayanma sizin üçün aydın oldu. Daha bir termin var, məcburi dayanma. Məcburi dayanmanın 4 şərti var. Əgər bu 4 vəziyyətdə nəqliyyat vasitəsini hərəkətsiz hala gətirmisinizsə, siz məcburi dayanmış sayılırsınız. 1-ci. Nəqliyyat vasitəsinin texniki nasazlığı səbəbindən hərəkətsiz hala gətirilibsə nəqliyyat vasitəsi Bu zaman biz buna məcburi dayanma deyəcəyik. Avtomobili idarə etdiyim müddətdə avtomobilin işçi tormol sistemində, sükanın da, yaxud şüşə silənlərində, yaxud hər hansı bir işıq siqnalında və s., hər hansı bir nasazlıq olsa, burada nasazlıq məhdudlaşdırılmır ki, hansı nasazlıqdır. Yəni maşında olan ıı, hər hansı bir nasazlıq səbəbindən dayınma sayılacaq məcburi dayanma. 2. sürücü və ya sərnişinin səhhətində problem olması səbəbindən nəqliyyat vasitəsinin hərəkətsiz vəziyyətə gətirilməsidir. Əgər avtomobili idarə edən sürücüdə hər hansı bir səhhət problemi varsa, yol getdik halda başı ağrıb, özünü yorğun hiss edib yaxud ə, hər hansı bir, yəni burada yenə ə, dediyim kimi problem məhdudlaşdırılmalı ki, hansı səhhətində hansı nasazlıq problemi var. Həmçinin sərnişinin səhhətində yaranan problem səbəbindən dayanıbsa avtomobil bu sayılacaq məcburi dayanma. 3-cü aparılan yüklə əlaqədar problemin olması səbəbindən nəqliyyat vasitəsinin hərəkətsiz vəziyyətə gətirilməsi də məcburi dayanma sayılır. Yük daşıyan avtomobildir. Yükü daşıyır edir və gözüydən arxanı görür ki, arxada hər hansı bir yükdə nasazlıq var. Yükün ipi boşalıb, o düşmək üzrədir. O səbəbdən məcburam bu nəqliyyat vasitəsi hərəkətə sala gələcək və bu adlanacaq məcburi daynama. 4. Qabaqda hər hansı maneənin olması səbəbindən nəqliyyat vasitəsinin hərəkətə sala gətirilməsi sayılacaq məcburi daynama. Yəni nəqliyyat vasitəsini idarə edir, edir, etdiyim müddətdə qabaqda ə, hər hansı nəqliyyat hadisəsi var, yol bağlanıb, qabağımda maneə var, hərəkət edə bilmirəm. Bu sayılacaq məcburi. Yaхуд getdiyim yolda ə, ağac aşıb yol tamamilə bağlanıb mənim hərəkətim üçün şərait yoxdur. Bu zaman həmin nəqliyyat vasitəsinin hərəkətsiz və halə gətirilməsi sayılacaq məcburi dayanma. Yəqin ki, dayanma və məcburi dayanma terminləri aydın oldu. Mən indi demək istəyirəm, burada bizdə 3-cü bir qayda var idi, belə bir qayda. Yol hərəkəti qaydalarına riayət etmək məqsədi ilə nəqliyyat vasitəsinin hərəkətsiz vəziyyətə gətirilməsi. Bu nədir? ə yolda əgər biz nəqliyyat ə, hərəkəti qaydalarına riayət ediriksə, yəni svetoforun qırmızı işığında dayanırıq, yaxud üstünliyə malik olan nəqliyyat vasitələrinə yol veririk, yaxud ə, piyada keçidində piyada yol öp piyadaya yol vermək məqsədi ilə dayanırıq və s. bu cür yol hərəkəti qaydalarına əməl etmək üçün nəqliyyat vasitəsinin hərəkətsiz vəziyyətə gətirilməsi nə dayanma, nə durma, nə məcburi dayanma deyil. Bu sadəcə yol hərəkəti qaydalarına riayət etmək səbəbiylə nəqliyyat vasitəsinin hərəkətsiz vəziyyətə gətirilməsi sayılır. Durma nədir? Dayanma, məcburi dayanma yol hərəkəti qaydalarına riayət etmək məqsədi ilə nəqliyyat vasitəsinin hərəkətsiz vəziyyətə gətirilməsi halları yoxdursa Digər bütün hallar nəqliyyat vasitəsinin durması sayılır. Avtomobilimi ə, saxlamışam, mühərrik sönmüyüb, yanılı şəkildədir. Mən sərnişini gözləyirəm. Bu nə sayılacaq? Bu artıq nəqliyyat vasitəsinin durması sayılacaq. Çünki bu burada mən nə sərnişin mindirmədim, nə sərnişin düşürmədim, nə yük yığıb boşaltmadım yaхуд nasazlıq səbəbindən avtomobilin sürücü sərinişinin səhhətinin nasazlığı, yükün ə, ipinin boşalması səbəbindən yaxud maneyə səbəbindən dayanmadı. Bundan da əlavə Mən heç bir yol hərəkəti qaydasına riayət etmək məqsədilə nəqliyyat vasitəsini hərəkətə sala gətirmədim. Bu nəsayılacaq. Mənim orada dayanıb sərinliyin gözləməyim nəqliyyat vasitəsinin durması sayılacaq. Yaxud ə, daha bir misal çəkək. Avtomobili hərəkətə sala gətirərək sürücünün ə, mağazadan su alıb geri qaytmağı bu nəsayılır, durma sayılır. Çünki sərnişin mindirib düşürmədi, yük yığıb boşaltmadı. Yaxud məcburi səbəblərdən dörd səbəbimiz ki, var idi, onların üzvəti ilə dayanmadı. Yaxud heç nəqliyyat vasitəsinin nəqliyyat qaydasına əməl etmək üçün dayanmadı. Ona görə yerdə qalan bütün halları dedik, durma sayılır. Deməli, sürücünün mağazadan su alıb qaytması artıq durma sayılacaq. Gəlin bir neçə testə baxaraq izah etməyə çalışaq. Belə bir testdən nəzər salaq. Cavabda burada yazılıbdı ki, aşağıda sadalanan hansı cavab nəqliyyat vasitəsinin məcburi dayanması termininə aiddir? 1-ci qayda Düşmə təhlükəti olan yükün ipinin bərkidilməsi məqsədi ilə avtomobilin 5 dəqiqə ərzində hərəkətsiz vəziyyətə gəlməsi. Burada 5 dəqiqə sizi çaşdırmasın. 5, 10, 15, 20, yəni bunun fərqi yoxdur. Əgər sən ipin yükün ipinin bərkidilməsi məqsədi ilə dayanımsansasə, bu işlə məşğulsansasə, orada dayanma sayılacaq məcburi dayanma. Çünki məcburi dayanmanın 4 şərtindən birinə yükün ə, təhlükə ə, təhlükəli yükün olması səbəbindən dayanma aid etmişdik bu qaydanı. Yüklərin yığılması üçün zəruri olan 30 dəqiqə ərzində avtomobilin hərəkiçsiz vəziyyətə gətirilməsi. Dedik ki, yük yığıb boşaldırıqsa, sərinliyin mindirib düşürürüksə bu məcburi dayanma deyildi. Bu sadəcə dayanma idi. Mühərriki söndürməyərək, fikir verirsinizsə, testlərdə adətən bunu edirlər. Mühərriki söndürməyərək yazaraq bizi çaşdırmağa çalışır ki, əgər söndürməmişiksə, deməli bu dayanmadır. Yox, elə deyil. Mən dedim, mühərriki söndürmək yaxud söndürməmiş halda avtomobili tərk etməyin dayanma, durmağa heç bir daxili yoxdur. Bu dayanma yaxud durma olduğunu təyin etmir. Məhərəkəti söndürməyərək telefonla danışmaq məqsədi ilə avtomobilin 5 dəqiqə ərzində hərəkətsiz vəziyyətə gətirilməsi. Məqsəd nədir? Telefonla danışmaq. Biz dedik, yük yığıb boşaltmırıq, sənişin mindirib düşürmürük, yaxud məcburi halda dayanmamışıq, 4 şərtdən birini etməmişik, yaxud ki, yol hərəkəti qaydasına əməl etmək üçün maşını hərəkətsizə gətirməmişiksə Bu nə olacaq? Durma. Deməli, 3-cüdə telefonla danışmaq üçün avtomobilin hərəkətsizə gətirilməsi, oldu avtomobilin durması. 4-cü üstünliyə malik olan nəqliyyat vasitəsinə yol vermək məqsədilə nəqliyyat vasitəsinin hərəkətsizə gətirilməsi. Bu nə olacaq? Bu yol hərəkəti qaydasına riayət etmək olacaq. Çünki nə edirik? Üstünliyə malik olan nəqliyyat vasitəsinə yol veririk. Aşağıda sadalanan hansı cavab nəqliyyat vasitəsinin dayanması termininə aiddir? 1. Düşmə təhlükəti olan yüpkükün ipinin bərkidilməsi məqsədi ilə avtomobilin 5 dəqiqə ərzində hərəksiz vəziyyətə gətirilməsi. Yükdə hər hansı bir problem yaranıbsa, biz demişdik, bu məcburi dayanmadır. Bu dayanma deyil. Yüklərin yığılması üçün zəruri olan 30 dəqiqə ərzində avtomobilin hərəksiz vəziyyətə gətirilməsi. Məqsədimiz nədir? Yükün yığılması, hansı vaxt dərzində zəruri olan 30 dəqiqə ərzində. Deməli, bu artıq oldu nəqliyyat vasitəsinin dayanmasıdır. 3-cü Mühərriki söndürməyə, telefonla danışmaq məqsədi ilə avtomobilin 5 dəqiqə ərzində hərəkətsiz vəziyyətə gətirilməsi. Bunu izah etdik ki, bu nəqliyyat vasitəsinin durması sayılır. 4-cü isə yol hərəkəti qaydalarına riayət etmək məqsədi ilə Nəqliyyat vasitəsinin hərəkətsiz hala gətirilməsidir. Daha bir testi nəzərlə. Aşağıdakılardan hansı cavab nəqliyyat vasitəsinin durması termininə aiddir? Düşmə təhlükəsi olan yükün ipinin bərkidilməsi məqsədilə nəqliyyat vasitəsinin hərəkətsiz hala gətirilməsi sayılacaq. Məcburi dayanma. Yük yığıb boşaldırıq, sərinçi mindirib düşürürüksə, bunu zəruri olan vaxt dərsinə ediriksə, nəqliyyat vasitəti dayanması sayıldı. Mühərriki söndürməyərək telefonla danışmaq bu artıq sayılacaq testimizin cavabı olan nəqliyyat vasitəsi ilə durması. 4-cü isə yenə yol nəqliyyat hadisəsinə nəqlə qaydalarına riayət etmək məqsədi ilə hərəkətsiz vəziyyətə gətirilmək olur. Ümid eləyirəm ki, dəstlərimiz sizin üçün ə, çox şey aydınlaşdırdı və artıq bunları ayırd etməyi bacardığınızı bacardığınızı düşünürəm. Dinlədiyiniz üçün təşəkkür edirəm. Əziyyətimizin bəhrəsi